Değerli izleyicilerimiz, bugün size Xırdalanda, mərkəzdə Misir Parkı ile üzbəz 17 mertəbəli binanın 8-ci mertəbəsində 92 kvadrat metr sahəsi olan yer çəkən 4 otağı düzəlmə mənzil çəkib göstərirəm. Mənzilimizin sənədi müqavilə diqqət sürüşüq daimidir. Qiymət 105 bin manatdır, endirim olunacaq real müştərilərə. Hamam tualet ayrı-ayrılıqda yerləşir. Şəxsi istifadə üçün təmir olunub. Yəni materialların ən yaxşısının təmir olunub. Keyfiyyətli materiallar, bahalı aboylar, bahalı tok sistemi, boru sistemi. Yəni nə lazımsa olunub. Yerləşmə yeri də əla yerdir. Parka, bazara, hər yerə yaxındır. 2 nömrəli, 9 nömrəli məktəbə yaxın. Əmlakçının telefon nömrəsi olacaq. Zəngör və ətraflı məlumat alıb, gəlib mənzilə baxa bilərsiniz. Sağ olun.